Hə, gəldik çıxdıq ən maraqlı yerə. Bayaq dedik axı, Şiə alimlərinin imamətə verdiyi təriflər məsələnin nə qədər böyük əhəmiyyət daşıdığını göstərir. Səbirsizliklə gözləyirəm. Hansı alimlərdən danışacağıq? Məncə burada terminlərin hərfinə qədər diqqət etməliyik. Mütləq. Gəl elə Şeyx Əl-Münfiddən başlayaq. O, imam məqamına belə tərif verir. İmam, Peyğəmbərə əleyhissələm, naib olaraq din və dünya işlərində ümumi riyasətə sahib olan insandır. Naib olaraq. Yəni, Peyğəmbərin əvəz edicisi kimi, eləmi? Amma səhv etmirəmsə, Əl-Allamə Əl-Hilli özünün məşhur Əl-Əlfeyn kitabında biraz fərqli bir yanaşma nümayiş etdirmişdi. Tam üstünə bastın. Əl-Hilli yazır ki, imam əsalətən bu dünyada dini və dünyəvi işlərdə ümumi riyasətə sahib olan insandır. Fikir verdin fərqə? Mufid naib olaraq dedi. Hilli isə əsalətən, yəni müstəqil olaraq dedi. Yeri gəlmişkən Əl-Bəhrani də tərifində sadəcə din və dünya işlərində ümumi riyasət ifadəsi ilə kifayətlənir. Bir dəqiqə. Biri deyir naibdir, o biri deyir əsalətən. Yəni, əsil etibarı ilə müstəqildir. Burada məntiqi bir ziddiyyət yaranmır ki, necə həm müstəqil, həm də naib ola bilər? Zahirən elə görünə bilər, amma əslində yoxdur. Əl-Himsi Əl-Munqiz Minət-Təkliq əsərində bunu çox incə şəkildə aydınlaşdırır. O yazır ki, şəriət örfündə imamət deyiləndə, dünyada sağ ikən bir başqasının naibi olmadan əsalət ilə din işlərində ümumi riyasət qəsd olunur. Bağışla sözünü kəsirəm. Himsi yalnız din işləri dedi, bəs bayaqdan danışdığımız dünya işləri necə oldu? Çox diqqətlisən. Əslində o yalnız din işləri deməklə dünya işlərini, siyasəti kənarda qoymur. Əksinə, o dövlət siyasətini, hakimliyi, ədalətlə idarə etməni elə dini məsələlərin bir parçası kimi görür. Din və dövlət onun üçün ayrılmazdı. Aydındır. Bəs o əsalət və ziddiyyət məsələsi necə həll olundu? Bax, buradakı əsalət sözü ilə qəsd olunan odur ki, imam özlüyündə müstəqil bir rəhbərdir. Yəni, o başqa bir sıravi şəxsin naibi, qazisi və ya əmiri deyil. Ona heç kim yuxarıdan göstəriş vermir. Bununla onun Peyğəmbərin əleyhissələm naibi olması arasında heç bir problem yoxdur. Çünki buradakı Peyğəmbər naibliyi sıradan bir vəzifə ötürməsi yox, birbaşa Peyğəmbərliyin uzantısı və davamı deməkdir. Aha, tamamilə məntiqlidir. Yəni, imamət məqamı artıq Peyğəmbərin ölümündən sonra gələn yeni və müstəqil bir məqamdır. Ay, sağ ol. Elə məhz buna görə də Əl-Himsi tərifinə o, dünyada sağ ikən qeydinə əlavə etmişdi ki, ziddiyyət yaranmasın. Məncə bu qədər tərifi gözəl bir cümlə ilə yekunlaşdıran başqa bir alim də var. Seyyid Əli Əl-Bəhbəhani öz kitabında deyir ki, imamət Allahın elçisinin sallallahu aleyhi və alihi və səlləm din və dünyəvi işlərdə xəlifəliyinin və əmr edib qadağan etdiyi işlərdə ümmətin ona itaəti olmasının fərz olduğu bir məqamdır. Maşallah. Bütün bu mürəkkəb tərifləri elə Cəfər Əs-Subhaninin bir qısa cümləsi ilə də nöqtələmək olar. O deyir ki, imamət üçün ən doğru tərif onun ümumi ilahi riyasət olmasıdır. Ümumi ilahi riyasət. Çox dərin və düşündürücü ifadədir. Yaxşı, tutaq ki, bunu anladıq. Bəs Quranda bu siyasi dini rəhbərlik bölgüsü ilə bağlı nə kimi məqamlar var? Məsələn, hər peyğəmbər avtomatik olaraq həm də imamdırmı? Bax, bu çox vacib sualdır və bizi Ət-Təbərsinin məşhur təfsirinə, eləcə də Qurandakı məlum Talut qissəsinə aparır. Gəl çox uzatmadan bu məsələni növbəti hissədə açıqlayaq.